25 Eylül 2023. yıl. Yine gelmişik kendimize. Güzel başlı belimiz bizi bak böyle bir serin havayla karşıladı. Uzun yağın üstünde fikir verirsinizsə bulut da düşür oralar artık. Gəlir oradan aşağıya doğru. Deməli, geldik. Şimdi sadece biraz gelende bize əlavə iş çıxardılar. Her gelende gelip kaldığımız yerde bu defa gelmişik. Geldik gördük. Yağıştan daldalanacağımız yeri burada sökdüler. Buralar dağıdıblar. Çadır falan kurduk. Çünkü daldalanacak yer yoktu artık. Bakın bunu sökdüler, aparıblar. Biz de yine təzəsini qururuq. Deməli ermənilər o yəqin ki ov üçün istifadə edirlər, onu tikmişdilər. Hər şey dağdan ermənilərdən sonra bizim ölçümüzdən olan adamlardır. Kimdirsə gəliblər, bilmirik kimdir, gəlib bunu söküb aparırlar. Bax indi biz təzdən yenə qururuq qardaş. Təzdən qururuq. Yəni indi yəqin video izləsələr inanmıram ki utanıb yerə girələr, amma hər dəfə biz bu əziyyət çəkirik. Yəni insan nə qədər eşşək, nə qədər qanmaz, nə qədər özünün ölüsünə, dirisinə hörmət eləməyən olar ki, gələ qardaş, hər ay gəlib 7-8 gün qaldığımız yer hamı da gəlir, görür, gəlib sökürlər. 50 dənə adam gəlir, gedir, bax, burada da daldalanırdı. Orada çıxıb yatırdıq, yağışda zadda falan. Sonra da paltarlarımızı istadanda orada mişə qurudurduq. Öncə bunu söküblər. Görün, nə dərəcədə insan vəhş olar. Yani bu kətdə belə yaxşılar deyirik, həmişə deyirik, amma qoyun pislər də bilək, qınamaq lazımdır. Kəndimizin elə bu dağılmış fonunda da bir şeir əlavə edirəm. Yazmışam bu şeiri də, qoy elə qoyaq bura, səbəbkar öz payını da buradan götürsün. Ermənilər dağ çəkibdi sinəyə. Fəryadım göylərə çıxıbdı dostum. Nə mülküm qalıbdı, nə də nişanım, tapmıram bir dənə xatirə dostum. 30 ildə taladılar, çapdılar. Rus əli ilə fars oyunu çaldılar. Alnımıza qara ləkə yaxdılar. Həyat oldu bizə zindan, a dostum. Çox çəkdik vətəndən ayrı dərdqəmi. Qalmışdıq limanda, getmişdi gəmi. Farsına dost dedik, rusuna əmi. Sən demə düşmənmiş bunlara dostum. Ordumuz var olsun, aldı torpağı. Sönsə də çox evdə şəhid çırağı. Fət edib cıdırda zirvəni, dağı. Bayrağı Şuşaya sancdılar dostum. Qovuşduq başlı bel kəndinə biz də. İçdə qan ağladıq, sevindik üzdə. Şəhidlər qanı ilə sulanan düzdə, lalələr qaravul durmuşdu dostum. Kətdə qalmamışdı daş üstə daş da, yanmışdı qurunun oduna yaş da, bu qeyri-bərabər olan savaşda, başla bel ayrılıb itmişdi dostum. Hər şey dağılsa da Seyid Rızanın, cəddi qurdurmuşdu bağda çardağın, gedib gələn bizim kimi qonağın, məskəni olmuşdu o çardaq dostum. Bu dəfə gedəndə gördüm çardağı, söküblər lüt qalıb ağac budağı, özünə söydürən qocalıq çağı, zövq alan nakişi varmışa dostum. Bu Seyid kəndidir, yaxşımız çoxdur, yarısı mühəndis, müəllim, doktor, qanında qatışıq olan heç yoxdur, başlı bir suyun içəndən dostum. Meşə də çaqqalsız olmaz bəllidir, bəzisi quyruqlu, lap 4-50-dir, baxırsan yaşı da keçib 50-dir. Yenə də utanmır əməldən dostum. De nə söyləyəsən, nə söz deyəsən, qansa qulağından tutub söyəsən, nallayıb xırmanda taxıl döyəsən, belə uzun qulaq gədəni dostum. Yaxşı at vurdurmaz qamçı özünə, bel bağlamaq olmaz namərd sözünə, tüpürsən oğrunun mundar üzünə, şükür yağış yağır deyəcək dostum.
Qız gəlin qeyrəti çəkməz beləsi. Başı boş insanın işlər çənəsi. Neyləsin dədəsi, yaxud nənəsi, kim istər övladı zay olsun, dostum. Nə utanmaq bilər, nə də ar qanar. El dərdinə heç inanma o yanar. Gördüyü hər şeyi özünün sanar. Sökər çardağı da ağacdan, dostum. Üzündə nur olmaz, dilində xoş söz. Verməz qonşusuna ocağından köz. Kardır quraqları, kör olubdur göz. Söyüş sahibidir beləsi, dostum. Nə kişidən kişi, nə xanım olar. Yalını çox versən, qudurğan olar. Söymədim üzünə, mənə ar olar. Qanan kəs qanmaza borçludur, dostum. Boğazında zincir qulağı kəsik. Namustan bir-iki taxtası əksik. Dünyaya gələrkən tələm-tələsik. Gedərkən gec gedər, pis insan, dostum. Namik, sən eyləmə tənə beləsin. El yaxşı tanıyır, bəyin, gədəsin. Hər kəsin rəhmətlə ansan dədəsin, savaba girərsən dünyada, dostum.